Ülvi danışmır. Heç olmazsa oyunlarından zaten neyse ona bu, ona bu, ona bu. Bir oyunumuz var. Aha. Yine sanalım belə. Aman aman. Bu mən də bəliyəm, o deməli, yox, sən mən də bəliyəm. Nəysə, nəysə, mən getmirəm çox dərinə, çox dərinə getmirəm. Bizim orada monitora hazırlayın. Deməli, Sədəf xanım. Bəli. Bizim bir oyunumuz var burada. Mahnılarını, mahnılar... Düzəltmişik. Mahnı bazanıza güvənərək. İnanıram ki, boy kimi olmayacaq o da. Mahnılardan saitləri çıxartmışam. Ancaq saitlər qalıb. Sözlərindən, yox, yazılarla. Mən yazılara oxuyacağım. Siz tapmalısınız ki, hansı mahnıdır o. Tamam? Yaxşı. Yaxşı, gəlsin bir dənə. Birinci mahnımız. Yox, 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 Samiddə. Buradasan da. Ən çox tapan, keçən dəfə. Hələ ki, Aygün Akif olun. Yılılılı qızılı zıqı fırızı. Çəkil axıra qədər görək. Yılılı qızılı zıqı fırızı. Ne day Allah? Ay lələ. Yo, yo, yo. Qəzəl. Yerdən də heç kim kömək eləməsin. Fariz. Fariz salamlayırıq burada. Qəzəl Fariz. Dayan, orada nə ola bilər? Dayan. Qızıl, qızıl, zıqı fırızı. Üzüyümün qaşı fırızıdan. Bura üzüyü yerləşər, bir dənə yerləşi var. Ay, ay. Düz dedin. Ay, sağ ol. Ay. Deməli, birinci söz aydı. Ay, lələ. Olar mı sənə bir deyiqə? Yo, ay qızıl. Yo, iki dənə lı hərfi var, lı. Məsələn, lalə ola bilər orada. O lıdır. İki dənə lıdır. Ay, məsələn, lalə ola bilər. Yo, stoldan iki dənə yanmayan qoymuşuq, şıx səkizəyə bura inşallah. Ay. Ay, lılı qızılı zıqı fırızı. Ay, ləli. Ay, ləli qızıl. Üzüy laxladı. Laxladı, dur. Laxladı, dur. Qızıl üzü firuzə. Ay, sağ ol. Ay, ləli qızıl üzü firuzə. Bəli. Tapdım. Birinci malını tapdım. Tutduz da oyunu. İkinci, gəlsin. Yürüdü, yürüdü, kiriki, kimi, kimi yürüldü. Nə dedi? Yürüdü, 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 kiriki, kimi, kimi. Ha, mən bildim, mən bildim. Demə, demə, özü tapsın. Nə? Yurt. Yox. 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 Yerdə. Yox. Pləkəndən qalxanda ölləməyim mən. Ya, yürüdü, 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 kiriki, kimi, kimi yürüdü. Ay. Ay var. Aha, var. Yox. İş görəndə adam bir də görsən, nə olur adama? Yoruldum. Aha. Aha. Ay yordu, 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 görək kim kimi yordu. Bəli, ay yordu, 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 görək kim kimi yordu. Bu hərfləri niyə belə bu qədər çıxarmısınız? Üçüncü. Necə bu qədər? Heç olmasa arada bir saytda necə olmasa hörmət naminə saxlayın. Yox, daha nə oldu? Çığılır yanımını, hıyadılır əmrimi, kinimi, şafıqı yiyadılır. Çəkil görmə, axırı nədir? Hə, əsas yiyadılır. Yiyadılır. Çığılır yanımını, hıyadılır əmrimi, kinimi, şafıqı yiyadılır. Şəfəq dayı. Bu nə dayı onun? Bir nəfər hinduşkalarını saxlayıb, onun göndəri biz olsun. Sağ olsun. Çağır. Aha. Məni çağır. Yox. Çağır, dur. Çığılırı. Apıra nə saitlər? Çağlar. Aha. Yını. Yan. Çağlar, yan. Yenə. Yenə. Çağlar, yenə. Aha. Mənə. Aha. Haydılar. Aha. O çağlar yenə mənə. Haydılar. Ömrümə günümə şəfəq yaydılar. O yaxın qoyu tapdığım ahlar. Ötən güllərimi qaytar aydılar. Oxuyun. Siz götürün, ola gəlcə dağılınca. Siz buyurun. Do. Onlarda do bizim reyimiz. O çağlar yenə mənə haydılar. Ömrümə, günümə şəfəq yaydılar. Gələn günlərimi qaytar aydılar. Keçən günlərimi qurban verərdim. Tələsməyəsiniz, tələsməyəm. Gedir ələn, öş tələsməyəsiniz. Gəlsin növbəti. Aha, yenə var. Aha. Məbəbəti. O məhəbbətdir, nağdıdır. Mən bilirəm, Asım. Məbədir. Məhəbbətə hə, xəyanətə yox. Bəli. Aygün Kazımadır. O mahlıdır. Tapdı.
Növbəti mahnı gəlsin. Bir də mahnı var onu gözləyirəm. Vırılın. Vırılınının yının mırı-mırı kıyısı. Yı dılı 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 dılı. Haa, bildim Asım abi. Varlığının. Varlığının, bəli. Elə mahnı varsa məni hədi səndə. Buyur. Varlığını ne? Vırılınının. Bir də çəkil, axıra baxım. Dılvır nə də? Mən bilirəm Asım abi. Yaxşı mən abi. Yalancı sözü deyim. Yox, xayiş eləm, yox, qoy tapın. Ay, dili dilaver. Evlərinin önü mərmər qayası. Ay, dili dili, dili dili dilaver. Əcəb olur qızıl gülüm utası. Bayaqdan da oxuyuram, buna səs vermir. Yandırmamsan məkəm? Orada yatıb yuxuya gedirik. Növbəti mahnımız. Öz-öz dılıqlıyım, dısı-ısılığın iləyim. Öz-öz dılıqlıyım. Neyləyim? Söylə, neyləyim. Aha. Bəs öz-öz dılıqlıyındır. Mən bilirəm. Türk mahnısıdır. Yox. Yox, bizim mahnımızdır. Bizim mahnıdır, deyən görüm. Mikrofona deyin deyəndə. Kobra bax. Yox. Gürcədir bu. Necə? Dədir, dədir, dədir. Əstər küləyim, de söylə neyləyim, mən ona sevgimi, məncə söyləyim. Və növbəti ən axırıncı gəlir. Bunu deyirdin, bayaqdan gözləyirsən. Bu günərim adımı nə bilir bunu? Bunu deyirdin, gözləyirsən. Özü tapsın ama. Yaxşı. Bugün aramadı mı ne malı bularımını? Bugün, nəsə o bugündür. Mikrofona zəhmət olmasa. O bugündür. Nəsə bir gün. Birinci söz. Aha. Bir dənə çəkinin zəhmət olmasa. Bilər bən. Nə? Bu türk mahnısıdır. Bəli. Türk mahnısıdır. Bəli. Mən çıx. Məcid. Bilər bən. Mən bilmirəm ki. Bilirsən. Bilirəm, bilmirə baxı. Bir boynuma qoyuş bilirsən. Bugün aramadım aman, buru beni. Bəli, bəli. Bayaq oxuyurdun ha bunu. Elə aramadım ama, buru beni ilə çıxırıq reklamlara. Reklamlardan dərhal sonra yenidən davam edin.